kitxanamız var. Biz o məktəbin kitabxanasından dövlət tərəfindən verilən kitablardan səmərəli istifadə edirik. Və ya həm də özəl yerlərdə açılmış kitabxana yerləri var ki, hansı ki, ətüd vaxtlarımızda biz həmin yerlərə daxil olaraq istədiyimiz bədii kitabları seçib bir kənarda sakit bir şəkildə oturub kitabımızı oxuya bilərik. Buna görə bizə heç kim incidə bilməz kitab və kitabxana iki sözün arasındakı mənaya baxaq. Kitab dedim, kitabxanada. Sizə aydın oldu. Yəni kitabların yerləşdiyi mərkəzə deyilir. Gördünüzmü ki, uşaqlar bu izahda kitab və kitabxana hər ikisi yeni mənalı sözdür. Ancaq burada sözün quruluşca belə deyək də, söz kökünə qoşularaq sözün forması yalnız dəyişməyib, yeni mənalı söz yaranıb. Məsələn, uşaq, ufaqlar deyirik. Uşaq-uşaqlar sözündə desək idi, bir var bir uşaq, bir var bir neçə uşaq. Burada artıq sözün mənası belə deyək, yeni mənaolu söz yaranmayıb, yalnız şəkilçi söz kökünə qoşularaq sözün formasını dəyişib. Uşaqlar, gəldik mürəkkəb. Burada yazmamışam nümunələr, ona görə ki, siz bunları daha da əzbər bilirsiz. Məsələn, eyni mənalı sözün təkrarı var. Test-test Sonra x mənalı sözlər var. Səhər, axşam. Yaxın mənalı sözlərimiz var. Toyuq, cücə. Nümunələri artıra bilərik. Tez-teç, gec-gec. Səhər-axşam, böyük-kiçik, hündür-alçaq. Yaxın mənalı sözlərə nümunə artıra bilərik. Toyuq, cücə, qohun, qardaş, gül, çiçək və s. Yenə təkrar edirəm. Bizim əsas sözün əsası hissəsi kökdür. Şəkilçi isə sözün yalnız dəyişən formasıdır. Söz köklərinə sual vermək olur, qrammatik əsası olur, ancaq şəkilçilərin heç bir qrammatik əsası olmur. Məsələn, çı şəkilçisinə baxaq. Biz çı şəkilçinə sual verə bilərik, uşaqlar? Əlbəttə ki, xeyr. Heç bir qrammatik əsası yoxdur. Sadəcə olaraq o bizə vasitədir ki, söz köklə biz onları qoşaraq ya yeni mənalı söz yaradırıq. Ya sözü formasını dəyişirik. Biz üç cür sual növümüz var. Dedi ki, isimdə kim, nə, hara. Kim sualı insan anlayışını bildirir, yəni insan anlayışına aiddir. Biz ıı, hər hansı bir pələng, heyvan gördükdə, it gördükdə deyə bilmərik ki, kim? Pələng, kim? İt deyə bilmərik. Ancaq deyə bilərik ki, məsələn, Fatimə, kim? Necat, kim? Nəzrə kim? Nərmin, məsələn,